Şəkidə Ulu Öndər Heydər Əliyevə həsr olunmuş açıq dərslər müxtəlif mövzularda dekabrın 11-nə qədər davam edəcək. 11 saylı orta məktəbdə keçirilən növbəti açıq dərs dövlət himni ilə başlayıb. Ulu Öndərin həyat yolundan əvəzsiz xidmətlərindən danışılıb. Müstəqil Azərbaycanın ümummilli lideri Heydər Əliyevin şah əsəri olduğu bildirilib. Açıq dərsdə Ulu Öndərin ölkənin inkişafı istiqamətində gördüyü işlər xüsusi vurgulanıb. Bildirilib ki, Heydər Əliyev həmişə gənclərə, təhsilə böyük qayğı ilə yanaşıb. Daha sonra ümummilli liderin həyat və fəaliyyətini əks etdirən film nümayiş olunub. Dərsdə əsas söhbət ilk növbədə Heydər Əliyevin gənclərə, şagirdlərə münasibəti, gənclərin qarşısında qoyduğu vəzifələr, onların vətənimizin gələcək qurucuları olduğunu bir daha xatırlatmaq və bu yolda irəliləməyi tövsiyə olduğunu şagirdlərə çatdırmağa çalışdım. İsmailıda Heydər Əliyev və müasir Azərbaycan tarixi mövzusunda keçirilən açıq dərsin iştirakçıları Heydər Əliyev mərkəzini ziyarət ediblər. Bildirilib ki, Heydər Əliyev fəaliyyətinin hər bir məqamı ilə xalqın, dövlətin, cəmiyyətin və onun üzvlərinin mənafeyinə xidmət edib. Bugün ümummilli liderin yaratdığı müstəqil Azərbaycan davamlı və dinamik inkişaf tempinə malikdir. Çağdaş tariximizə yeni missiya ilə daxil olan İlham Əliyevin rəhbərliyi altında isə Azərbaycan özünün milli dövlət quruculuğu və idarəçiliyinin növbəti mərhələsini yaşayır. Bu cür tədbirlər tədris ilinin sonuna qədər davam etdiriləcək və rayonun bütün məktəblərini əhatə edəcək. Gülşən Aslanova, Səadət Rəhimova, Nurani Əskərova, Xəyal Əsabəlizadə, Şəki İsmaylı.